Sözü çok uzatmadan artık ben Nergis'i davet etmek istiyorum. Nergis bize attribution maddeler hakkında da. Salamıyorum ben de her birinizi. Nicat, bizim için müşterilerin getmesinden danıştı. Ben biraz müşteri getirmeyden danışacağım. Bugün attribution mövzusuna artık benden evvelki speakerler bir nece defa toxundu. Hem Maria Hanım, hem Kamran Bey toxundu. Ama ben bütün təqdimatımı bu mövzuya ayırmışam. Öncelikle səbəbini izah edeyim. Araştırmalar gösterir ki, artık istifadəçilər get-gedə 92%'dan çox faizdən ilk klikledi reklamdan, sizden interaction'a girdiği ilk kanaldan dərhal sonra gedib sizin məhsulunuzu almır. Və getdikcə onun journey uzanır. Yəni sizin məhsulunuzu satın alana qədər, ümumiyyətlə sizin saytınızda hər hansı bir action'a alana qədər keçdiyi yol artıq daha uzun mərhələrdən ibarətdir. Bunu ən çox nəyə bənzədirlər? Burada mən video seviyorum. Yox, bir dəqiqə. Yox, videom işləmədi. Bir gol səhnəsi qoymuşdum. Orada bir neçə önəmli pasdır və sonda hücumçu qolu qapıya ötürür. Bu proses eyni ilə sizin bir neçə kanaldan reklam verirsinizsə, əgər sizin satış prosesinizdə də baş verir. Yəni, istifadəçi başqa müxtəlif kanallardan sizin saytınıza gəlir. Məsələn, birinci display reklamınızı görür, ikinci gəlir, orqanik axtarış edir, sonra YouTube-da reklamınızı görür, ən son gəlir, Google-da axtarış edir və keçir. Axtarış reklamından hər hansı bir satışı eləyir, alışı eləyir daha doğrusu. Alışı eləyir. Və bu zaman həmin o qol prosesindəki kimi satış gedir, yazılır həmin o son iştirakçının adına. Bəs bundan əvvəlki paslar deyək də, yəni onlar necə olsun? Onların heç mi önəmi yoxdur? Bu sual bizi maraqlandırır. Bu sualı cavablandırmaq üçün də bizə attribution kömək edir. Attribution ümumiyyətlə hər hansı bir satış üçün, hər hansı bir action üçün... Səsim gəlir, gəlmir. Gəlir, gəlir. Əl mikrofonu ala bilərəm. Normaldır, ses. Aha, eşidilir. Eşidilmir deyəsən. Aha, əla, test. Eşidir hamı məni. Okey. Bu problemi, yəni sizin əvvəlki kanallarınızın, klik olunan əvvəlki kanallarınızın hansı əhəmiyyətə malik olduğunu anlamaq üçün sizə attribution kömək edir. Attribution hər hansı bir action-a görə ayrı-ayrı kanallara payın sayılması, onun adına yazılması prosesidir. Və attribution-ın da baş verməsi üçün, yəni bu yazılma prosesi üçün də bir neçə fərqli modellər mövcuddur. Bu modellər əsasən iki kateqoriya bölünür. Rule-based modellər və data-driven attribution. Rule-based modellər bizə daha əvvəldən tanışdı, köhnədilər. Və onlar bəzi hərəsi öz adına uyğun olaraq qayda ilə işləyir. Last click sonuncu kliki nəzərə alır, first click ilk kliki nəzərə alır, linear bərabər bölür. Position based deyir ki, birinci kliklə sonuncu klik önəmlidir, ortaya 20%-lik bir pay ayırır. Time decay modeli deyir ki, conversion-a ən yaxın olan kanal daha önəmlidir. Və sonuncu isə data driven, hansı ki biz 2021-ci ildən etibarən artıq bunu geniş istifadəsinə keçmişik, o artıq özünün xüsusi data modelləri əsasında işləyir. Məsələn, bu last click-i bayaqki futbol modeli misalın üzərindən göstərsək, istifadəçi birinci interaction-a girdi sizin Google reklamınızla, məsələn, search reklamınızla. Sonra ona göndərdiniz bir dənə e-mail, newsletter, oradan da klikləri gəldi, amma hələ də satın alma eləməyib. Sonra yenə orqanikdən özü axtardı, gəldi, web saytınıza baxdı, əmin olmaq üçün biraz da məhsulu araşdırdı. Ən son, siz onun qarşısına çıxartdığınız Facebook reklamını gördü, dedi ki, bu dəfə mən bunu alacam. Girdi və satın almanı elədi.
Last click attribution nə edir? Götürür bu satışın payının hamısını yazır Facebook'a. Belə olan halda, məsələn, sizdən indi burada marka nümayəndələri də var, agentlik tərəfdə işləyənlər də var. Marka nümayəndələrindən maliyyə departamenti adətən hesabatlar istəyir, agentliklərində müştəri. Və baxanda görür ki, tutaq ki də, filan-filan kanaldan satış gəlib, amma məsələn, Google Display-dən satış gəlməyib. Və sizdən soruşur ki, okey də, buradan satış gəlmir, biz bura niyə pul xərcləyirik? Məsələn, önümüzdəki slaytlarda biz bu sualın cavabını tapmağa çalışacağıq. Və bu arada Last Click-in də gələcəyi ilə bağlı bir yeniliyi, yəni artıq istifadəsi məhdudlaşdırılacaq. Demək olar ki, bu ildən də etibarən artıq sayılı gün qalıb Google Analytics 4-ün çıxmağına. Və bu andan da etibarən demək olar ki, istifadəsi məhdudlaşdırılacaq və get-gedə data əsaslı modelin önəmi artacaqdır. Və buradakı çətinliyinə də sadəcə olaraq və bildiyiniz kimi Google-la Facebook bir-birinə rəqibdir reklam sahəsi üzrə və onlar bir-birləri ilə öz aralarında data bölüşmək istəmirlər və yaxın gələcəkdə də bölüşəcəklər kimi görünmür. Və bunun sayəsində yəni, heç birinin reportunda görmək olmur ki, məsələn, sənin istifadəçin gəldi mənim kanalımda, məsələn, Google demir ki bizə, gəldi mənim kanalıma axtarış elədi, sonra getdi Facebook-da gördü, sonra gəldi, nə bilim, yenə mənim başqa bir YouTube reklamına kliklədi. Yəni, bu aradakı keçidləri bizə vermir ayrı-ayrılıqda bu platformalardan heç biri. Və burada artıq bizim çözüm yolumuz nə olur? Google Analytics. Burada Google Analytics 4-də keçid eləyənlər var da, yəqin ki, artıq, bəli. Düşünürəm ki, keçid eləməyən qalmamışdır. Çünki artıq keçməsəz istifadəçisi, Universal Analytics-in istifadəsi artıq bitir. Və Google Analytics 4 bizə hal-hazırda təqdim olunan tool-lar arasında, pulsuz tool-lar arasında ən yaxşısıdır ki, bizə əvvəlcədən qurulmuş bir model əsasında data-driven attribution imkanını yaradır. Sadəcə burada bir çətinlik nədir? Yəni, tutaq ki, o özlüyündə bölə bilir ki, bu paid social-dır, yoxsa bu organic search-dür, yoxsa bu paid search-dür. Bu, əvvəlcədən qurulmuş modellər əsasında bunu təyin edə bilir. Amma məsələn, təyin edə bilmir ki, sizin influencer marketingdən gələn klikləriniz və s. bunlar sizin əvvəlcədən qurduğunuz UTM kodlar əsasında işlədiyi üçün o, onu ayırt edə bilmir. Burada oca manual iş getməlidir. İndi isə data-driven attribution nədir? Tam olaraq buna girək. Data-driven attribution bir conversion için payı müxtəlif kanallar arasında bölüşdürür. İcazəniz bir dənə su içəcəm. Yəni nə edir? Məsələn, istifadəçi 6 dəfə klikləyib organic search-dən gəlib sizin saytınıza, 7 dəfə gəlib referral saytdan. O bir satışı bölür bu faiz etibarilə bölür bu iki kanal arasında. Və siz hər bir kanalın buradakı payını faiz etibarilə ölçə bilirsiniz. Ona görə oradakı conversionlar tam rəqəmlər olmur. Bu səbəbdən də, məsələn, o bayaqki maliyyənin sizə verdiyi sual ki, niyə biz, məsələn, displayə pul xərcləyirik və yaxud da niyə YouTube-a pul xərcləyirik, o sualların cavabını verə bilirsiniz. Çünki siz artıq buradakı reportlar əsasında göstərə bilirsiniz ki, hansı kanal early touch point-də önəmlidir, hansı kanal son touch point olaraq önəmlidir, o həmin payda, həmin hissədəki payı önəmlidir. Məsələn, displayin, videonun həmişə ilk mərhələdə payı önəmlidir. Onlar introducer olaraq çıxış edir və sizi istifadəçiyə bir növ təqdim edən kanaldır. Amma son mərhələyə baxdıqda, yəni hansı ki closer olaraq iştirak edir, məsələn, orada direct-dir, paid search-dür, organic search-dür, bunlar qol vuran elə bil tərəfdir. Yəni bu kanallar sizin istifadəçinin journey-ində son addımdır. Məsələn, bunu əsas alaraq siz reportingi bu formada göndərə bilərsiniz ki, baxın, biz buna görə hələ də bu kanallara vəsait ayırırıq. Və bunu əyani olaraq göstərmək şirfitim bir. Əyani olaraq göstərmək üçün də bu kanaldan hər hansı birini, məsələn, Journey-dən çıxardıb, aradakı conversion fərqini də göstərə bilərsiniz. Məsələn, bu hazırda aparılmış bir research-ün nəticəsidir ki, sırf YouTube-u kanal olaraq buradan çıxartdıqda 5%-lik bir conversion fərqi müşahidə olunub, düşüş müşahidə olunub. Yəni, ola bilər ki, YouTube ayrılıqda tək
conversion gətirməmişdi, amma o bütün bu toplumun içində nəzərə alanda YouTube-un payı 5%-lik bir satış artımıdır. Və app-də necə gedir bu işlər bəs? Website-dan bayaq danışdıq. App-də önəmli nöqtə odur ki, siz app-in reklamını istifadəçiyə ayrı-ayrı yerlərdə göstərdiniz, amma arada bir qırılma nöqtəsi var. Bu qırılma nöqtəsi də istifadəçinin App Store-a getdiyi nöqtədir. Yəni, siz ora getdi, install elədi app-i, o nöqtədə onun trackingini itirə bilərsiniz. Əgər heç bir attribution provider istifadə eləmirsinizsə. Burada da köməyimizə attribution providerlar gəlir. Məsələn, Adjust var, AppSlayer var, bəlkə də çoxunuz istifadə edirsiniz artıq bunları. Həmin tool-lar yenidən sizin ad network-ünüzə həmin məlumatı göndərir ki, bu install hansı kanaldan gəlib əslində və buradan da ölçümləyə bilirsiniz. Hətta yaxın dövrlərdə Firebase dynamic linkləri də ləğv eləyəcək və bu attribution providerlar sizə imkan verir ki, istifadəçini app-i yüklətdirməklə bərabər hər hansı bir action, app-in içində hər hansı bir action almağa da göndərəsiniz. Məsələn, girsin oradan, məsələn, bank app-i üzərindən deyim, özüm bankda işləyirəm deyə, girsin bankın app-ində hər hansı bir kart sifarişi eləsin. Məsələn, əgər istifadəçinin telefonda sizin app yoxdursa, reklama klikləyir, gedir App Store-a, onu yükləyir, attribution provider ona o məlumatı göndərdiyi üçün artıq ilk dəfə first open-da məhz gedir, kart səhifəsi açılır ona və kart sifarişini eləyə bilir bu formada. Trackingi həm hesabatınızı düzgün formada eləyirsiniz, həm də deep linking sisteminizi qurursunuz. Və son olaraq, attribution modelləri necə seçməliyik öz biznesimiz üçün? Bunun üçün sadə addımlardır əslində. Öz biznesiniz üçün hədəf kütləsini düzgün müəyyən eləmək, biznes məqsədlərini düzgün müəyyən eləmək, seçdiyiniz hər hansı bir bu məqsədlərə uyğun olaraq təyin eləmək ki, hansı attribution modeli seçəcəksiniz, işlədikdən sonra test eləmək və müxtəlif digər modelləri də test eləmək və əgər bunlardan hər hansı biri dəyişərsə, başa qayıtmaq. Və son olaraq, attribution modellər sizə necə bir fayda gətirir? Bu customer journey ki var, yəni istifadəçinin sizin saytınızda satış edənə qədər keçdiyi yol ki var, siz oradakı bütün boşluqları görə və orada qaçırdığınız hər hansı bir nöqtə, hər hansı bir kanal varsa, ona daha çox diqqət ayırə bilərsiniz. Məsələn, ola bilər ki, hansısa qaçırmışsınız, hansısa az xərcləyirsiniz, bunları görə və bunlar haqqında insightlər əldə edə bilərsiniz. Və demək olar ki, bunun əsasında da gələcək predictionları eləyə bilərsiniz. Və son olaraq, hər şey nədən ötürüdür? Data-driven attribution bizə nə verir? Data-driven qərarlar almaq və data-driven qərarlar almaq da yəni, sizə şərait yaradır ki, hər şeydə optimizasiya eləyə bilərsiniz. Büdcədə optimizasiya eləyə bilərsiniz, kampaniyalarınızda optimizasiya eləyə bilərsiniz, bütün marketing strategiyanızda optimizasiya eləyə bilərsiniz və nəticə itibarilə daha cost-effektiv bir sistem qura bilərsiniz. Və o sizə bunu necə imkan verir? Yəni, sizin bir sales funnel-ınız var, o formada gəlir və hər hansı, onun hər bir mərhələsi üzrə daha yaxşı conversion əldə edirsiniz və şəkildəki balaca dostumuzun soldakı butulqası kimi daha çox conversion-larını daha çox süzülüb gəlməsə səbəb olur sizin satışlarınızın və ümumilikdə də bütün satışlarınızın, bütün belə deyim, müəssisənizin, biznesinizin gəlirliyinin artmağına səbəb olur. Təqdim edəcəklərim bu qədər. Təşəkkür edirəm.